Bir ana gördüm daş üstə oturmuş, əlini açmışdı göydə Allaha, ölüm diləyirdi ancaq özünə. Soruşdum yavaşca, kimsən ay ana? Çox hastaca dedi şəhid anası. Bənizi qırışıb rəngi solmuşdur, kimsəsizlikdən pərişan olmuşdur. Allah Allah, bəlkə də acından o yıxılmışdır. Qolundan tutaraq qaldırdım yerdən, qanlı yaş ağladı şəhid anası. Mənzərə qəlbimdə od vurdu yaman, hər tərəf olmuşdu qatı, sis, duman. Yavaşca söylədim gedə yanacan, oğluna oxşatdı deyəsən məni, bərk-bərk qucaqladı şəhid anası. Gətirdim ananı boş evimizə, dedim xoş gəlmisən öz evimizə. Cibindən bir şəkil çıxardı ana, bir şəkilə baxdı, bir də ki mənə, dedi sən oğlumsan şəhid anası. Gözümdə qaranlıq çöktü ay Allah, göy yerə birləşdi sanki ay Allah, bu acı dözülməz dərddir ay Allah. Ananı astaca bastım bağrıma, mənə ana oldu şəhid anası. Mən Elvinəm.